Yemenin Husisi isyancıları cümə günü Qırmızı dənizdə 2 ticarət gəmisinə endirilən zərbələrə görə məsuliyyəti özlərinə götürdüklərini açıqlayıblar. Bu barədə Zenationalı qəzet məlumat yayıb. Qeyd olunub ki, Husisi isyancılarının sözçüsü Yahya Sari gəmlərin İsrailə getdiyi üçün raketlərlə vurulduğunu bildirib. Qeyd edək ki, Yemen Husiləri hansı ölkəyə məxsus olmasından asılı olmayaraq Qırmızı dənizdə İsrailə gedən bütün gəmlərə hücum edəcəklərini bəyan etmişdilər. O vaxtdan bəri Bab el-Məndə boğazında və Qırmızı dənizdə gəmlərə bir neçə hücum həyata keçirilib.